Salam əziz izləyicilər və fikirlilik kanala təşəkkür edirəm. Bu gün sizlərə PlayStation 3-ümüzün yaddaşını artırmağı göstərəcəm. Lazım olan alətlər bu şəkildə. Bir ədəd flash card, bir ədəd isə 1 TB burada gördüyümüz kimi hard diskimiz mövcuddur dostlar. Bunu necə yaddaşını artırmaq və ya danışdıq proqramını necə artırmaq olar? Hamsını hərfi-hərfi göstərəcəm. İndi isə gəlin izləyək PlayStation-umuzun yaddaşını artırmaq, ondan sonra söhbət edək dostlar. indisə keşə plestektimizdən kompüterimizə. Dostlar, kompüterimizə keşləyib və flash kartımızı kompüterimizə daxil edirik və daha sonra biz flash kartımızı FAT32 formatına formatlayırıq dostlar. Baxın bu şəkildə sağ klik edirik və format deyirik və burdan FAT32-ni seçirik. Qeyd edim ki, bu işi etdikdən sonra içərisindəki fayllar silinəcək. Onun üçün kopyasını almağı unutmayın dostlar. Flash kartınız minimum 4 GB olsa daha yaxşı olar bu şəkildə flash kartımızı formatlayırıq. Yəni içərisində şəkilləriniz, videolarınız falan varsa, bunun kopyasını alın, dostlar. Daha sonra bunun içərisinə mən bu videonun altında əlavə etdiyim, bu PlayStation 3-ümüzə yazdığımız proqramın linkini əlavə edəcəm. Bu şəkildə PS3 PC3 yazılan papkasını kopyalayırsınız və flash kartınızın içərisinə daxil edirsiniz. Hard disk dəyişdikdən sonra, dostlar, test etdiyinizin versiyasını, yəni proqramda yazmalıyıq, flash kart atmalıyıq. Onun üçün bu gərəkli idi. Videonun altında linkinə yerləşdirəcəm. Siz pulsuz şəkildə köçürə bilərsiniz. Bu şəkildə baxın PC3 papkası daxil oldu. Daha sonra flash kartımızı çıxardırıq, kamterimizlə və keçiririk PlayStation-ımıza sizə göstərək. PlayStation-ımıza kestdikdən sonra PlayStation-ımızın pultunu kabel ilə bağlayırıq. və sonra sonra PC düyməsini bir də basırıq. Ekranın gəlməsini gözləyirik. Və daha sonra flash kartımızı, proqram yüklü flash kartımızı testləyicimizin o biri portuna tapırıq. Burda taxdıqdan sonra dostlar, burda gördünüz ki, bu qədər yazı çıxır və Mən göstərdiyim edirsiz bu şəkildə select və start düyməsini başlığı sıxlıq tutub və 5 saniyə şəklində basılı tuturuq. Asılı tutduqdan sonra ekrana bu şəkildə yazı gəlir dostlar. Burada yenə Select Start düyməsini basılı tutub və 5 saniyə ərzində əlimizi çəkməyə düyməni üstənə. Daha sonra ə, PlayStation özünü rəngsə verəcək. Və belə burada gördünüz kimi proqramımızın yazılmasını gördərik dostlar. Videozunu çəkməsini demək gözləmədim. 100% olub e, yükləndikdən sonra dostlar e, bu şəkildə yenə PC düyməsinə basırsınız. Daha sonra burada bunları keçirik dostlar. Qurağından bilməsin, qurağın getdi. Yəni bu düyməni basırıq, yan düyməni basırıq, X düyməsini basırıq. Sisteminin e, qurulmasını gözləyirik bu şəkildə. Bunu 100% olduqdan sonra yenə göstərəcəm və artıq PlayStationimiz proqramı yazılmış olur və hazır bir şəkildə. Burda istədiyiniz dili seçirsiniz. Gələn bildirimə evet deyirsiz, yes deyirsiz. Buna da yes deyirsiz, evet deyirsiz. Burdan hansı şəhərdə yaşayırsınızsa onu seçin, saat diliminizi seçirsiniz. Yenə kənar düyməsinə basırıq və PlayStation-ımıza bir adda yenilədirik. İstəsəniz burada nə isəsən əlavə edə bilərsiz. X tuşuna basdıqda artıq hazır olmuş olur. Yan düyməni basırıq. Burada internetə qoşulmağınızı istəyir. İstəsəniz internetə qoşmaya bilərsiniz. Onun üçün yumru düyməsini basırıq. Evet deyirik. Və artıq PlayStationumuz hazırdır və yaddaşı artırılmış bir şəkildə. İndi isə gəlin PlayStation-ımızın ayarlar bölməsindən baxaq görüm yaddaşımız nə qədər göstərir. Daxil oluruq ayarlar bölməsinə. Ayarlar bölməsindən sistem ayarlarına daxil oluruq. Biraz aşağı düşdükdə sistem ayarlarında burada sistem bilginə daxil oluruq, sistem ayarları və sistem bilginə daxil oluruq. Gördünüz kimi baxın bu şəkildə 1 terabaytlıq yaddaşımız PlayStation-ımıza daxil olmuşdur. Dostlar videomuz bu qədər idi. Xahiş edirəm kanalıma abunə olun və bəyənin ki maksimum insan bu videolardan faydalanıb bilsin.